Kardeş her yan kafirdi. Niye bilir ya? Amı mümin olsun. Aslında mecburi iman semeresiz ve bihude bir şeydi. Çok təəssüf ki, her gün etrafımızda insanları mecburi yolla mümin etmək istəyən bir dəstə adam görürük. Gəlin Yunus suresinin 99 ve 100. ayelerine baxaq. وَلَوْ شَاءَ رَبُّكَ لَأَمَنَ مَنْ فِي الْأَرْضِ كُلُّهُمْ جَمِيعًا Eğer senin Rabbin istesəydi, yeryüzündə bütün cemaat iman getirirdi. Yani mecburi ve könülsüz imanın ne faydası var? Her birimiz insanı, karşımızda kimse bizi təriflədiyi de ve biz de biləndə ki, bu adamın mənə işi düşüb deyə belə edir. Kamına çatan kimi başından rədd edəcək, yaxud məcburdur, vəzifəsidir deyə edir. Əlində başqa imkan olsaydı uzaq qaçardı. Siz Allah ne ederdiniz? Bəs bizim Allaha münasibetimiz riyakar, mənfəətpərəst, istifadəçi yaxud qorxusundan yaltaqlanan adamın imanından fərqlidir mi? Hazret Peygamber çok istiyordu ki, insanlar imanlı olsunlar, düz yaşasınlar, narahat idi. Allah ona buyurdu, Efe ente tukrihun nase hatta yekunu müminin. Sen insanları mecbur mu etmek istiyorsan ki, mümin olsunlar? Allah istiyor ki, mümin olan öz azad iradə və ixtiyarı ilə mümin olsun. Eləcə də imansız olan bu yolu özü seçməlidir. Bəzən İslamı məcburiyyət və zorakılıq dini adlandırırlar. Mən sizə öz sözümü yox, Quranın sözünü deyirəm. Kimsə zorakı, təcavüzkar, təkfirçi şəkildə insanları zor gücünə mümin etməyə çalışırsa, bu onun öz təşəbbüsüdür. Allahla əlaqəsi yoxdur. Mən bir daha deyim ki, sizə Quranın sözünü deyirəm. İslamla düşmənçilik edənlər deyir, İslam qılınc dinidir. Dünya cəmatına zor gücünə qəbul etdirilir. Sizlər bunu etsəydi, elə Peyğəmbər Allahın əmri ilə edərdi. Məcburi imanın bir dəyəri yoxdur. Bu, içdən gələn şey olmalıdır. O ki, bəzi valideynlər, təbliğatçılar, sıravi dindarlar cəmatın şəxsi fəzasına zor ilə girir və cəmatı güc zoruna, söz zoruna, təzyiq zoruna mümin etməyə çalışırlar. İnanın, sabah an düşən kimi məcburən qəbul edilən könüllü şəkildə də rədd ediləcək və səbəbkarı özünüz olacaqsınız. Hələ bilinmir, siz özünüz bu yolda nə qədər qalacaqsınız. Sonraki ayədə oxuyuruq. وَمَا كَانَ لِنَفْسٍ اَنْ تُؤْمِنَ اِلَّا بِإِذْنِ اللّٰهِ Allah'ın izni olmadan heç kəs iman gətirə bilməz. Düzdür ki, insanlar ixtiyar sahibi və azaddırlar. Lakin yenə də, əgər Allah'ın lütfü və izni onların halına şamil olmazsa, yəni Allah layiq görməzsə, heç kəs iman gətirə bilməz. Mən sizə üzdə müminliyi demirəm, ha? Həqiqi imanı təyin edən Allahdır. O daha yaxşı bilir kim həqiqi mömindir, kim isə sadəcə aktördür. Və yəcəlu ricsə aləlləzinə lə yəqidun. Cəhalət və ağılsızlıq yoluna qədəm qoyan, habelə ağıl və düşüncə payından istifadə etməyən kəslərin üzərinə Allah çirkinliyi qoyar. Belə ki, onlar iman bəsləməyə müvəffəq olmazlar. Bu demək deyil ki, Allah çirkinliyi verir, ha, yox. Yəni, Allah kimisə imana layiq bilməsə, səbəbi odur ki, həmin kəs özünü bundan məhrum edib. İman olmayan yerdə isə çirkinliyi gəlir. Bir də bu məcburiyyət deyil. Sabah deyək ki, Allahın izni olmadı, mən də mömin olmadım. Allah istəyib ki, mən bu yoldayım da. Yox, ayənin axırında deyilir ki, ağlını işlətməyən kimsələrin üzərinə. Yəni, ağlını işlətmir də, düşünüb daşınmır. Nəticədə çirkinlik, yəni şək və tərəddüd, mərəzi, qəlbinin qaranlığı, körlük onu bürüyür. Nəticədə iman qüdrətini əldən verir. Yəni, insan müqəddimələri hazırlamalıdır ki, Allahın iman üçün izni və göstərişi gerçəkləşsin. Kimsə deyə bilər ki, bu hikayə bir-birinə zidd deyil. Birində deyir ki, Allah məcburi imanı sevmir. İkincidə deyir ki, Allahın izni olmadan kimsə mömin olmaz. Məsələ odur ki, bizim əqidəmiz nə cəbirdir, nə də təfviz. Yəni, insan nə öz əməlində məcburdur, nə də tamamilə öz başına buraxılıb. Əslində, insanın iradəsi belə ilahi yardıma möhtacdır. Çünki ağıl, pak vicdan ilahi nemətdir. Peyğəmbərlərin və səmavi kitabların
yol göstermesi Allah tarafından bir lütftü. Sen azad iradeli olsan belə bu nimetlere mühtaçsan. Ona göre de azizler, birinci özümüze baxaq. Bizim imanımız hansı seviyededir? Ümumiyyətlə sən özünü mümin sayırsansa səbəbi nədir? Necə deyərlər, əlin yağlıdırsa birinci öz başına çək. Elə çiçək aç ki, qoxusu hər yanı bürüsün. Kənar görəcək ki, bu adamı iman dəyişib. Bax, həqiqət də budur. Nur saç, ətrafında nur saçsın.